Bu vesileyle hassasiyetle üzerinde durduğum aziz kardeşim. Aziz kardeşim Cənab İlham Əliyev başta olmaqla bütün Azərbaycanlı kardeşlerimi Dağlıq Qarabağdakı zəfərlərin münasibətilə öz adımdan və millətim adından təbrik edirəm. 44 gün davam edən dastanvari mübarizədən sonra 30 illi işğal sona çatıb. Dağlıq Qarabağ yenə ana vətənə qovuşub. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türk Şurasının qeyri-rəsmi zirvə toplantısında söylüyüb. Dağlıq Qarabağ bölgəsindəki 67 məsciddən 63-ü dağıdılmış, bununla yanaşı kilisələr də yerlə yeksan edilib. Heç bir zaman Xocalı qətliamını bir kənara qoya bilmərik. Qətlə yetirilən qardaşlarımızı rəhmətlə yad edirəm. Qarabağdakı Türk mirasının qorunmasında Azərbaycanın yanında olacaq, o vurğuluyub. Erdoğan həmçinin Ramazan ayından sonra Prezident İlham Əliyevlə birgə Şuşaya ziyarət edəcəklərini də bildirib. Azərbaycanın bu bölgəni ayağa qaldırmaq üçün bütün məcburi köçkün qardaşlarımızın öz torpaqlarına dönməsini çox vacib sayıram, o əlavə edib. Daha kısa zamanda yıl dönümünü tekrar andık.